Və əziz dostlar, icazənizlə mən təbrik üçün sözü Royal qardaşımıza verərdim. Royal da bu sənətdə xeyli tük töküb maşallah. Buyur Royal, xoş gəlmisən. Çox sağ ol Xalit, Allah razı olsun. Axşamın xeyir olsun. Təbrik edirəm qardaşımı və onun valideynlərinə can sağlığı arzulayıram. Vüqar qardaşımı, Musa qardaşımı, Əmrah qardaşımı təbrik edirəm. Böyük səviyyəli kişilərdən olasın. Ala gözün ağrıza olan
İstərəm mən o günü yüzünü xəndanım ola O da öz könlünü versin mənə cananım ola Gündə yüz yol edərəm canımı qurban o günə Gündə yüz yol edərəm canımı qurban o günə O da bir yol dolanıb başıma qurbanım olar Gözəllikləri var Sevmərəm heç birin əldə Əgər imkanım ola Ay bu pəri söhrələri Bircə gözəllikləri var Sevmərəm heç birin əldə Əgər imkanım ola Yar, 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 yar Ya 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 Thank you.